Heydar Ramin Mobiloğlu Şirvan Şen'den anılıyormuş ama. İçencildi. Kim bir? Tamam. Orta belediye mektebin İçencildi'de dahil oldunuz. Orta meşrebe tahmini yadında değil ama bir de o bilim Yani yetmiyor. birinci sınıfı da buradan gittiniz. Yani buradan gittim yani. 11. sınıfı da bitirdiniz. Geçen yıl da belə deyək, hərbi xidmətə çağırış aldınız. 2019'da Aprel ayında. Ama şimdi çağırışı kimi getmişsiniz de 2. Çağrı Vətən için gelmiştim. Müharibəsi. Gelmeyeme 3 gün kalmıştı. Eve gelmeyeme. Muharebe başladı. Yani ben de fəxrlə getdim muharebeye. Öyle. Bakın, ilk müharibə başlayanda nə fikirləşirdiniz? Evet, yani ben evde gelende de evvelce demiştim. İsterim yani dövüş bölgesinde olun. Yani hem demişim. Bak, gözünün önüne o Xocalı, bak televizyonlardan bakırsınız da Xocalı gelirdim, o onların bizi ettikleri zulüm, uşaklarımıza verdikleri, kocalara ettikleri o zulümleri bir anlık o gözünüzün karşısına gelirdi mi? Biz döyüşüne gideydi yani hamı şaşırdı, hamı şaşırdı ki yani muharebe getiriyor. Yani ne diyeyim, kanımızda öyle bir şey Azerbaycan kanında. Ben ne diyeyim, döyüştü. Yani döyüşçüysen yani davetçisin yani ne mənada. Yani Xocalı hep şaşırsan da, döyüşüne kanlar şaşırsan. Yani 92. yılda olan kisas Bəli. hissi sizde artık uyanmağa başladı. Bəli. Ve vuruştuz. Vuruşduk. Bilirim, desem ki çetin olmadı, bu biraz Yani çoxlarını həsəd gətirərik. çok çetin oldu. Hem dediğim 4 günlük müharibimiz hem de çok səliqəli bir müharibə oldu. Bəli. Teşekkürümüzü bildiririk buradan her birinize. Sizlere teşekkürümüzü bildiririk ve şehitlerin ruhu karşısında başa erik ki, həqiqətən də ki çok güzel döyüş, belə deyək, şücaət göstərdiniz. Bir daha təşəkkürümü bildirirəm. Bir qazi atası olmak necə hissdir? Böyük gururdur da ki, həvəssiz məsəl. Yəni vətənimiz üçün gedir da. Yəni başqa zəsməsin. O nətər deyirlər, erməni millətindən onsuz biz de yanğılıyorduk. Yəni biz o şey, o axtarı, zülümləri gördük. İndi yəni həvəslənirdim ki, bunlar qisasını alsın. Bunlar bir dəfəli yerini oturtursunlar. Prezidentimiz demiş ya, oturtururlar da yerlerine. Ama bir atasınız tabii ki oğul əsgəri yola salan vaxtı, müharibəyə döyüşe yola salan vaxtı siz ailənizi her bir psixoloji duruma hazır saxlamalıydınız. Bəli. Yani burada belə deyək, qalib de ola bilər, qazi de ola bilər, şehit de ola bilərdi. Ailənizi buna hazırlamışdınız mı? Bəli. Hər zaman hazır idik ki, hər dəqiqə nəsə ola bilər. Yəni prezidentimiz də bu sözü demiş ki, hazır olun ay millət. Yəni ki, hər dəqiqə nəsə ola bilər. Biz də prezidentimizə inanırdıq. Yəni o sözünə görə, onun dediyi sözlərə görə biz ona inanıb arxayın oluruq ki, nəsə də ola bilər. Telefondan danışırdınız mı? Arada danışırdı. Özü de deyirdi ki, asla ben istedim ki, ileri gedem. Adım belə bir sımasın. Azərbaycan xalqına, milletimize yaxşı olun. Sabah menden nesil olanda, axırıncı bir zəngiliyində de dedi ki, menden arzlarına olun. Yani özünüzden de mala ait olun. Belə deyək də, ona vətənpərvərlik, o ruhda böyümə, ümumiyyətlə hərbiyə olan həvəs ailədə var mı hərbiçi? Var, həvəs var. Ve ben özüm de həvəslənmişdim. İnanırsan ki, o burada çağırış olanda bir yandan o böyük gelə getdim. Ben de zaleden getdim. Bir-birimizde bəhsə-bəhsə düşmüşdük ki. Ben geldim sonra fikirləşdim ki o gelecek, ben kazım. Demek ki, tək kazım. Baxmada indi bir evlat da belə. Ona göre ben şu, yani axırıncı gün orada 14 nöfər çatmadı. Bayankumat komiser dedi ki, könüllü gedən var. İnanırsın, rəyim dövünürdü ki. Bir yandan da bir an bunları fikirləşdim. Ailəni fikirləşdim ki, bizi bu da alınan şey olmaz. Yani ki, gedərdim, müşkürüm. Bir dəqiqə gedərdim. Allah haqqı. Esas odur ki, 30 ilə yaxın olan, işğalda olan Bəli. torpaqlarımızı azad elədik. Bir daha təşəkkürümüzü bildiririk sizə. Son söz olaraq, baxın, əsgərlərimizə bir qazi atası olaraq, şəhid ailələrinə bir qazi atası olaraq nə demək istəyirsiniz? Mən birinci şəhid ailələrim bu Şirvan şəhərində neçə dənə şəhid gəldisə mən heç birini buraxmadım. Hamısında iştirak elədim. Mən onların hamısının qabağında baş əyirəm. Allah. Allah onlara rəhmət eləsin. Salam, hər vaxtınız xeyir olsun. Necəsiz anam? Özünüzü təqdim edin. Ben Heydər Zemfira. Bax, bir qazi anası olmaq Atiye verdiğim sualı sizə də verəcəm. Necə hissi? Verici hissedir. Fəxr edirəm bana. Oğlunuzu özünüz yola salmışdınızsa, Əsker yola salmış. bax, o anlar ürəyinizdə nə his keçirdi?
Biz hele o əsker olanda hele heyecanla o gözlüyorduk ki gelsin, ikisini gözlüyorduk. Sağ salamat gelsin. Qurbanın da almışdık, koymuşduk, ikisi eve gelecek. 23 yaşındık ki müharibədir. Ve? Ne bileyim. Heyecanla 27 günden, yani yaralanan gününe kadar biz ölüb dirildik de, yani demek olar ki anı için her an nasıl olabilirdi. Oturup yani o haberlerin karşısında oturanda Seheri dir açıldım da demek olar ki nesil baş verebilir, nesil olabilir. Durup televizora bakırdı. Çünkü ne oldu, hansı alındı, hansı kendi alındı. Ama bu anda dedim ki sevinç gözü. Sevinç göz yaşlarımdı. Babam sağ salamatdı. Şehitlerimize göre de çok pis olmamışım. Anamlar, hele benim babam sağdı bu tür heyecanlıya. Anamların karşısında başı. Çok şükür ki torpaqlarımız alındı. Müşkür. Müşkür. Salam, her vaxtınız xeyir olsun. Özünüzü təqdim edin. Heydar Avrayal. Bax, bir qardaşlıqdan da əlavə, elə bilirəm aranızda o qədər də yaş məsafəsi olmaz. Neçə yaş fərqiniz var? 2 yaş. Həm də siz bir dostsunuz. Sizin bəzən o məsafəli olanlar, yaş məsafəsi çox olanlarda sir olaraq nəsə qalır, amma sizdə heç bir sir yoxdur. Yani ondan da əlavə bir dostunuz. Bak, kardeşiniz o hərbi xidmətə yola düşdü ki, siz özünüz yola salmışsınız. Təbii ki, qürur verici bir hissdir. Onunla da əlavə olaraq bir həyəcanlı dəqiqələr başlayır. Çünki döyüşə getmək, ölümün gözünə dik baxmaq, yani bu təbii ki, həm də çətin bir hissdir. Nə düşünürdünüz? Təəssüratlarınız nə idi? Düşünürdüm ki, kardeşim sağ-salamat gəlsin, döyüşüb gəlsin, qatalarımız alınsın. 27 gün elə özümüz də belə həyəcanlıydıq ki, necə olacaq bilmirdik. Danışırdıq arada, danışırdıq, deyirdi ki, hər şey yaxşıdır, hər şey yaxşıdır, siz narahat olmayın. 6 gün danışmadı. 6 gün sonra özü xəbərlədi ki, mən yaralıyım, özü də mənə demişdi, özü də heç kimə deməmişdi. Mənə deməmişdi ki, belə yaralanmışam, yüngüldü. Mən də evə dedim belə. Düz 21 yaralandı, noyabrın 21 yaralandı. Ondan beri hələ indiyənə kimi həyəcan keçirdi. Şükür buna da şükür, yaralanam. Amma ondan böyük qardaş olursunuz da, qazimizdən böyük qardaş. Bir böyük qardaş olaraq, həm də yer gəlmişkən, evin böyüksüsünüz. Bir ata əvəz etsiniz həm də. Baxın, atanızdan sonra sizsiniz. Bir büyük kardeş olarak ne belə deyək, təskinlik verirdiniz ki ona ki, bir ürəkdirək verirdiniz ki, yani orada hərbiyə his, hərbi olan maraq, döyüşə olan maraq daha da artsın. Əlbəttə canını bozdu vətən orada gedib döyüşmək. Yəni mən buna hər dəfə danışar dedim ki, yaxşı olacaq hər şey, yaxşı olacaq. Ürəkdirək verirdim. Bu da ki, hər narahat olma, hər şey yaxşıdır. Evə deyir ki, hər şey yaxşıdır. Belə. Vaxtınız xeyir olsun. Necəsiz? Sağ ol. Tanıyaq sizi. Mən Ramilin xalasıyam. Hı-hı. Xalasıyam. Mən istəyərdim ki, belə mənim bacımın nəvələri var. Çox qürur duyuram bunlarımız. Çox. Çox qürur duyuram ki, mənim belə bacım bağları var. Yeni vətən uğrunda yaxşı döyüşüblər. Çox sağ olsunlar. Qazi adalıblar. Hərbi adalıblar. Hər şeylərinə mən bunların hazıram. Qadırım. Aha, bir... Xalasısınız da təbii ki. Bəli, xalası. Baxın, bacınız balası ümumiyyətlə kəndinizdən də gedən olubdur, ha? Bəli. Bu oğlanlar ümumiyyətlə igid oğlanlarımız, şücaətli ordumuzun həqiqətən əsgərləri. Kəndinizdən yola düşəndə nə hiss keçirirdiniz? Çox, çox narahat olurduq, amma istəyirdik ki, vətənimiz, torpağımız alınsın. Nəyin bahasına olursa olsun torpağımız alınmağına hazırıq, biz istəyirdik. Ya qadınlığımla mən istəyirdim. Bunu təsdiqləyək də. Bir vaxtlar bəzən tarixi zəif bilənlər bugün tarix yazdılar. Elə deyil mi? Bəli. Mən tarix oxumamışam. Yəni amma tarix yazdınız. Bəli, yazdım. Təşəkkürümüzü bildiririk. Anam, burdan şəhid ailələrinə, qazi ailələrinə sözünüz.
şəhid ailələrinə, qazı ailələrinə, hamısına, ölənlərə rəhmət edirəm. Analarının qabağında başa girəm, xala qurban. Çox istəyərdim ki, qazılarımızın da Allah canı sağ eləsin, ömürlərini uzun eləsin, yaxşı şəfalar versin. Prezidentimizdən də Allah razı olsun, Mehriban xanımına da Allah razı olsun. Nə deyib, belə də qurban. Valla, mən özüm də çox qurur duyuram ki, belə torpağımız alınmağına, heç televiziyanın qabağına bir metr vana gedməmişəm. Düz bu 44 gündə elə oturmuşam orada. Onları orada quruyam, məhz sizin dualarınız oldu. Bəli. Çox sağ olun, bir daha. Həmişədə namaz üstündə dua eləyirdim ki, ay Allah, gedənlərimizə canına can sağlığı verginəm. Bu erməniləri bizim üstümüzdən bəlaları, o da görürdük televiziyalarda ki, bunları bizim üstümüzdə rədd ilə geçsin də, bu nə deyib bu? Torpaqlarımız alınsın can sağlığı ilə. Yaxşı, belə. Çox sağ olun. Çox sağ olun. Aməz dostum, necəsiniz? Aleyküm, salam, yaxşıyam, çox sağ olun. Özü çox sağ olun, təşəkkürümüzü bildiririk. Özü təqdim edin. Rızaev Əli Mirzaoğlu. Dost olursunuz da? Bəli, uşaqlıq dostuyuq. Yaxın qardaşıyam, yəni çox yaxın. Necə bir dost idi? Çox gözəl, yəni həqiqətən mənim çox dostum yoxdur. Zığal olmayıb ki? Yox, yox, yəni. Biraz təcəlliyi var, amma... Bax, dostunuz deyəndə dost bölünməz bir, yəni... Sözdür də. Baxın, dostunuz əsgər yola düşdü. Bəs siz yola saldınız mı? Onun bəli, bəli. Var idiniz mi? Bəli, mən onda məzuniyyətdə idim. Özüm də hal-hal əsgər idim. Məzuniyyətə gəlmişim və o an yola saldım. Baxın, indi sizin əsgərdən gəlməniz, onu yola salmanız, bəli. Təbii ki, bu biraz həmi ayrılıqdır, həm də qurur verici bir hissdir. Bəli. Nə təskinlik verdiniz? Mən sözün açığı... Özüm ön cəhbədə olmuşam, qardaşım Bakıda qulluq eləyib. Mən hər zaman ona deyirdim ki, yəni sən yəni, çəkdiyin xidmət asandır da, yəni nə xidmət görürsən. Amma ki, halbuki təxlis olmağına 4 gün qalmış, mən sağ-salamat qayıtdım, amma qardaşım 4 gün qalmış vətən müharibəsində iştirak edər. Yəni bu çox qürur verici bir şeydir. Bakıda qulluq eləsə də 4 gün qalmış təxlisinə vətən müharibəsində iştirak edərdi. Qismət, yəni. Nə biləsən ki? Allahın qisməti. Əlbəttə. Amma özün də istəyirdin mi getmək? Çox istəyirdim. Yəni, qismət olmadı. Özüm çox istəyirdim, qismət olmadı. Neyini yək? Bax, onun gəlişini təbii ki, səbirsizliklə gözləyirdiniz. Onu o qədər gözlədik ki, yəni, yaralı olan vaxtı da bütün günü, yəni... Yaralanma xəbərə gedəndə nə şey? Nə hansı təəssüratlar yaralandı? Sözün açıq inanmadım. Heç inanmırdım, yəni ki, necə ola bilər bu? Çünki danışırdım hər dəfə, gözəl emosional danışırdı. Şükür Allaha deyirdi, yaxşıyam qardaşım, düzdür. Yəni, eşitəndə inanmadım, dedim necə ola bilər bu. Amma ki, Allahın qismətidir, olan olub artıq. Yəni, əsas odur ki, vətən sağ olsun, torbağımız 30 ilə belə deyək, yaxın olan ildə İşğal altında olan torpaqlarımız geri qayıtdı. Çox şükür. Məhz sizin kimi igidlərin sayəsində, bax, gözəl qardaşımızın sayəsində, şəhidlərimizin sayəsində bir daha sizə təşəkkürümü bildirirəm. Allah sizi var eləsin. Nə yaxşı ki, belə dövlətimizin sizin kimi oğlanları var. Var olun, çox sağ olun. Çox sağ olun. Allah razı olsun. Çox sağ olun.